Heç düşünmüsünüzmü ki, həqiqi imanın əsl ölçüsü nədir? Gəlin bu mövzunun dərinliklərinə enək və səmimiyyətin nə demək olduğunu birlikdə anlamağa çalışaq. Bugün baxacaq görək səmimiyyət əslində nə ilə ölçülür. Sonra fədakarlığın niyə imanın ən böyük sınağı olduğuna diqqət yetirəcək və bu dünyanın bizim üçün necə bir imtahan yeri olduğunu görəcək. Yaxşı işlərdə yarışmağın nə demək olduğunu müzakirə edib, sonda da hər birimizin qarşısında duran o vacib seçimi, yəni dünya və axirət seçimini təhlil edəcək. Yaxşı, gəlin elə birbaşa məsələnin kökündən başlayaq. Bir insanın imanın səmimiliyini əslində nə ilə ölçmək olar? Düşünün, bir insan zahirən bütün dini vəzifələrini yerinə yetirə bilər. Namaz qılar, oruç tutar. Amma biz onun qəlbində nə olduğunu, niyyətinin nə qədər səmimi olduğunu hardan bilə bilərik ki? Baxın, Quran bizə çox aydın şəkildə deyir ki, qəlblərimizdə gizlətdiyimiz ən dərin niyyətlər belə Allah üçün tamamilə aşkardır. Heç nəyi gizlətmək mümkün deyil. Məsələn, Hud surəsindəki bu ayə bu həqiqəti o qədər gözəl ifadə edir ki, istər gizli saxlayaq, istər aşkar edək, Allah ürəklərdə olan hər şeyi bilir. Yaxşı, əgər əsl niyyətləri yalnız Allah bilirsə, bəs səmimiyyətin bizim görə biləcəyimiz bir təzahürü yoxdurmu? Əlbəttə var. Gəlin indi həqiqi imanı saxtasından ayıran o çox önəmli bir keyfiyyətə baxaq. Yəni, bir çox insan zahirən eyni əməlləri edə bilər. Amma elə bir şey var ki, səmimiyyətsiz insan onu heç cür təqlid edə bilməz. Və bu keyfiyyət fədakarlıqdır. Yəni nə? Yəni, heç bir şəxsi mənfəət, heç bir dünyəvi qazanc gözləmədən, sırf Allahın razılığını qazanmaq üçün öz maraqlarından keçmək. Baxın, bu cədvəl əslində hər şeyi çox aydın göstərir. İki fərqli yol var, elə deyilmi? Bir tərəfdə məqsəd Allahın razılığıdır, nəticə isə təmənnasız fədakarlıq. Digər tərəfdə isə məqsəd dünyəvi mənfəətdir. Nəticə, fayda olmayanda heç bir istək də olmur. Bəs niyə məhz fədakarlıq bu qədər mühümdür? Niyə bu imanın əsl sınağı sayılır? Bunun cavabı, əslində bu həyatın məqsədini anlamaqda gizlidir. Yəni, inanan bir insan bilir ki, bu dünya sadəcə müvəqqəti bir yerdir, bir dayanacaqdır. Əsl yurdumuz, əbədi olan hələ qabaqdadır. Əslində Quran da bu müvəqqətiliyi çox gözəl vurğuluyor. Ənkəbut surəsində deyilir ki, bu dünya həyatı bir oyun və əyləncədən ibarətdir. Əsl həyat, əbədi olan isə axirət yurdundadır. Yəni, bu nə deməkdir? Bu o deməkdir ki, həyatda qarşımıza çıxan hər bir şey, istər yaxşı olsun, istər pis, istər bir nemət olsun, istərsə də bir çətinlik, əslində bizim üçün bir sınaqdır. Və bütün bu sınaqların tək bir məqsədi var. Kimin, hansı vəziyyətdə Allahın razılığını hər şeydən üstün tutacağını ortaya çıxarmaq. Amma maraqlısı budur ki, səmimi bir mömin üçün bu sınaqlar heç də bir yük deyil. Tam əksinə, bunlar imanını göstərmək üçün əla bir fürsətdir. Yəni, bu cür yanaşanda hər bir çətinlik, hər bir fədakarlıq fürsəti əslində Allaha doğru atılan bir addıma çevrilir. Hətta Quran özü də bizi sanki bir yarışa dəvət edir. Yaxşı işlərdə bir-birinizlə yarışın deyir. Bu, böyük bir mükafat üçün olan bir yarışdır. Və bilirsiniz, fədakarlıq elə bir xüsusiyyətdir ki, tək gəlmir. O, özü ilə birlikdə bir çox başqa gözəl fəzilətləri də gətirir. Baxın, Allaha təvəkkül, təslimiyyət, cəsarət, səbir, mərhəmət, bütün bunlar fədakarlıq ağacının meyvələri kimidir. Yaxşı, bəs bu dünya və axirət arasındakı seçimin miqyasını, əhəmiyyətini daha yaxşı necə anlaya bilərik? Gəlin bunun üçün böyük alim İmam Qəzalinin çox məşhur bir bənzətməsinə baxaq. Gəlin bu hekayəni birlikdə təsəvvür edək. Birinci addım, düşünün ki, bir adamın əlində inanılmaz dərəcədə qiymətli bir cəvahirat var. İkinci addım, o, bu daşı satıb böyük bir sərvət əldə edə bilərdi. Amma üçüncü addımda nə edir? Gedir onu cəmi bir neçə qəpiyə satır. İndi deyin görüm, bu böyük bir axmaqlıq, böyük bir aldanma deyil. Baxın, məsələnin əsas fikri də budur. Allahın əbədi razılığı o qiymətsiz cəvahiratdır. İnsanların müvəqqəti tərifi, dünyəvi qazanclar isə o bir neçə dəyərsiz qəpik. Hətta bir hədisdə də bu prinsip çox gözəl ifadə olunub. Deyilir ki, Allah axirət üçün edilən bir əmələ görə bu dünyada da mükafat verər. Amma sırf dünya üçün edilən bir əmələ görə axirəti verməz. Deməli, məsələ çox sadədir. Kim ki axirət üçün çalışır, o əslində hər iki dünyanı qazanmış olur. Amma kim ki ancaq bu dünya üçün çalışır, hər şeyi itirmək riski ilə üz-üzə qalır. Əsl uğur yolu budur. Və bütün bunlardan sonra hər birimizin özünə verməli olduğu o son sual qalır. Bəs mənim əməllərim, mənim səylərim hansı mükafat üçündür?
müvəqqəti qəpiklər, yoxsa o əbədi cəvahirat?